Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve barak ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Esselamu aleyküm ve rahmetullahi teala ve berekatuhu. Yəqin ki, belə bir ifadeyle çoxunuz tanıştınız. Yani nefakatur rahmet, rahmet, nefakatur rahmet. Yani rahmet küləkləri, yeli. Bu ifadeler hadis-i şeriflerde varid olub. Yani Allah Subhanahu Teala'nın nefakatur rahmet deyilen bir, yani içi rahmet dolu olan küləkləri var. Onlar əsir. Onların mevsumları var. Onların en çok estiği mevsum sizin içinde olduğunuz bu mübarek şehr-i Ramazan'ellezî unzile fîhil Kur'an. Kur'an nazil olan Ramazan ayıdır. Bakın kardeşler, bir kardeşinizin sözü olmuşken deyir ki, Subhanallah, bu çok qəribə aydır. Bu ayda ben günah elə bilmirəm. Allah Akbar. Ne deyir kardeşiniz? Bu ayda ben günah elə bilmirəm. Bu ayda ben mələkləşirəm. Bu ay necə qəribə aydır. Necə də olmasın, güneş batmaqla Ramazan ayının ilk gecən məğribində güneş batmaqla suffidəti şeyatin. Diğer rivayette sulsileti şeyatin. Şeytanlara hem gandallar vurulur, hem zincirler. Gandal adeten elden vurulur, değil mi? Təsəvvürün, gandal adeten necə vurulur? İnsan yani artık hareketi məhdudlaşır, düzdür mü? Yani şehr Ramazan ayı gelmekle suffideti şeyatin, şeytanlar gandallanır. Diğer rivayette ve sulsileti şeyatin, zincirlenir, ayaklarındandır. Ve meredetil cin, nəhəng cinler de həmçinin. Təsəvvürləyin, bu birinci fürsət. Siz fikir verirsiniz, bu ayda vəsvəsə çox zəifdir. Hiss eləmişsiniz onu. Çox zəifdir. Sanki vəsvəsənin taqəti gücü yoxdur. Allah Akbar. Və bu ayın ilk məğribindən güneş batmaqla bir carçı göğe qalxır. O mələkdir. Məxsus bir carçıdır ki, o yalnız Ramazanda olur. Başka hiç vaxt olmur. Vallahi aləm. Mələk hər Ramazanın gecəsində, ta Ramazan bitənə kimi deyir ki, ya bəğiyəl xeyri əqbil. Ey yaxşı işlər görmək istəyən, tələs. Və ya bəğiyəl şərri əqsir. Əqsir, bəsdir, kifayətdir, tərk elə getsin. Ey nəsə pis iş görmək istəyən, kifayətdir, bəsdir. Əl çək. Əl çək deyir. Yaxşı, bu mələk hər axşam, hər gecə göyə qalxır və car çəkir. Onun səsini eşidirik. Alimlər sual verir ki, şagirdlərinə, mələk car çəkir. Amma onun səsini biz eşitmirik. O zaman onun car çəkməyinin hikməti nədir? Alimlər deyir ki, onun səsini biz birbaşa ruhumuzda, qəlbimizdə eşidirik. Neynə? Biz görürsünüz, heç vaxt qıla bilmədiyinizi siz Ramazanda qılırsınız. Düzdür mü? Heç vaxt oxuyamadığınız Kur'an'ı Ramazanda oxuyursunuz. Düzdür mü? Yani qəflətə və lağlağıya yer ayırmasanız, imanın dadını məhz bu ayda, əməli başda, səmərəsi ilə qarışıq siz hiss edirsiniz. Və görürsən ki, qeyri Ramazan ayında bir cüz oxuya bilməyən insan bu ayda 500 oxuyur üzündən. Düzdür mü? Subhanallah. Bir tərəfdən carçı çağırır. Bir tərəfdən şeytanlara hem zincirler hem gandallar taxılıb. Diğer tərəfdən və futtihat əbvabul cənnə və gulliqat əbvabun nar. Və deyir, cənnət qapıları tay başı tay açılır. Subhanallah, bu nəfəxat-ül rəhmətdir, rəhmət küləkləridir. Cənnət qapıları açılır və sakinlərini sanki çağırır. Hə? Tələsin, hə? Həmçinin rivayətlərdə gəlib ki, və cənnət bəzədilər. Ramazanda cənnət bəzədilər. Nə ilə bəzənilir? Havqalə, la havlə və la quvvətə ilə billah, və təsbihat, subhanallah, bihamdi, subhanallah, və təhlil, və təkbir, elhamdülillah, və Allahu Akbar, zikirlər və s. Nə ilə bəzənir? Kəthratul Qur'an, qiraatul Qur'an və tilavətuh. Kur'an-ı Kerim çox oxumanı, cənnət, zaten cənnətin sərvəti, xəzinələri bunlardır. Allah Nəbisi sallallahu aleyhi ve sellem size bol bol zikirlər tərk edib gedib, belə deyil mi?
Bol bol zikirlər. Niyə görə? Bunlar cənnətin əkinləridir, qardaşlar. Qayda götürün. Yəni, əd'iyyət-i nəbəviyyə, Peyğəmbər sallallahu aleyhi ve sellemin mübarək sünnə xəzinəsindən bizə miras qalmış dualar cənnətin əkinləridir. Onları eləməklə sən cənnətində özünü hiss eləmədən burada saray tikirsən. Burada başqa saray tikirsən. Həmin o zikirlər eləməklə. Burada ağaclar əkirsən. Burada nə bilim çaylar axıdırsan. Yəni cənnət bina olur. Bina olur. Onun binası nədir? Fəhlələrdir? Yox. Onun binası nədir? Hər hansı bir şirkətlərdir? Yox. Məhz bu əd'iyyə ən-nəbəviyyə vəl-əzkar ən-nəbəviyyə sallallahu aleyhi ve sellem, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemdən bizə miras qalmış mübarək, bu mübarək dualar, zikirlər sənin cənnətini bina edir. Deyir ki, وَغُلِّقَتِ الْأَبْوَابُ النَّارِ Ramazan girməklə cənnət qapıları taybatay açılar və cəhənnəm qapıları da demədi uğliqat. Var uğliqat. Var gulliqat. Gulliqat min siyaq-ı mübalağa. Yəni bunlar dalbadal bağlanır. Hamısı cəhənnəm qapıları bağlanır. Biz bunu dərk eləmirik. Çünki görmürük. Amma qəbirdə yatanda bunu dərk eləyəcək. Bunu hiss eləyəcək. Bunu görəcək. Subhanallah, hətta qəbir əhli Ramazan ayını hiss eləyir. Çünki cəhənnəm qapıları bağlanır. Təsir var. Cənnət qapıları bağlanır. Təsir var. Subhanallah. Bu ay o qədər mübarəkdir, o qədər gözəldir ki, sələflər təmənna elədilər ki, onların bütün ayları Ramazan kimi olaydı. Subhanallah. Yəni, insan həmişə arzuluyur da, söhbət mömindən gedir ki, ya Rab, ha vaxt mən sənin dostun olacam. Həqiqətən bezdim, yoruldum. Zahirdə sənin dostun, batində isə sənin düşmən olmaqdan bezdim, yoruldum. Nə qədər olar bu asilik, ya Rab? Bu nəfsim niyə məndən güclüdür? Bu ayda tərsi nədir? Bu ayda möminlər hamısı Allahın dostu olur. Zahirdə də, batində də. Yoxsa elə deyil. Hamının iç dünyasına, üst dünyasına eyniləşir. Buna görə sələflər təmənna elədilər ki, bütün aylar Ramazan ayı kimi olsun. Düzdürmü? Subhanallah. Hətta Ramazanda düşünürsən ki, ya Rab, Ramazan bitəndən sonra onların qandalları qopacaq. Zincirləri sınacaq. Vay mənim halıma. Gör mənə nə gözdür. Həqiqətən yəni, salihlər Ramazanın getməsindən qorxardılar. Ramazan gedəndən sonra zəmanət qapıları sanki zəmanət gedir. Sanki yəni sən fitnə ilə üzbəüz qalırsan. Ona görə qardaşlar, tövsiyəm öz nəfsimə və sizə Ramazanda dualara çox fikir verin, duaları çoxaldın. Hüsnül xatimə istəyin Allahdan, sabitlik istəyin. Sabitlik istəyin. Yəni indidən bu Ramazandan digər Ramazan arasında garantinizi alın. Yəni Allahumma Bəlliğnə Ramazan, min Ramazan ilə Ramazan. Sələflərin məşhur dualarından Allahümmə aid aleynə Ramazanə adidən və əzminətən mədidə və nəhnu bis-səhhəti və sələməti və əmni və əmən. Məşhur dualarından, ey Rabbim, Ramazanı bizə hər dəfə qaytar təzdən. Yəni bizi növbəti Ramazanlara ulaşdır, çatdır. Adidən və əzminətən mədidə. Və biz bu Ramazanlarda sihət və səlamət və iman üzərində olaq. Çünki İraq olsun, iyazın billah, buradakilara və heç bir mömin qardaş və bacıma Allah göstərməsin. Ola bilsin Ramazan gəlsin. Amma Ramazan gələndə səni mömin kim tapmasın, kafir kim tapsın. Faydası var o Ramazanın sənin üçün gəlməyə? Yoxdur. Ramazan qayıdır. Amma səni tapmayıb. Sən artıq möminlər sırasında deyilsin. Vallahi qardaşlar, insanlar tanıyıram, bizlə bərabər təravih qılardılar. Ramazan orucu tutardılar, hal-hazırda deistlər. Vallahi tanıyıram. Deist, kafir. Allah inkar edir. Peyğəmbərindən dil uzadır sallallahu aleyhi ve sellem. Vallahi. Yəni onu ki Allah'tan sabiti isteyin. Allah'tan sabiti isteyin və bu Ramazan böyük fürsətdir. Duaları çoxaldın. Allah xüsus Qədir gecəsində. O gecə hər bir dua için mələk nazil olar. Duanı götürüb aparar. Dualarınızı çoxaldın. Əla xüsus hüsnəl xatimə və səbət aləd-din. Dində sabit olmaq və gözəl xatimə üçün möhkəm dua isteyin. Möhkəm. Ramazanın hər gecələri. Sonra bir şey sizə xatırladım. Bir rivayət var. O rivayət insanlar arasında çox məşhurlaşıb. Amma o rivayətin isnadı zəifdir. Və məşhurlaşan rivayət odur. Nədir? Ramazanın ilk 10 günü rəhmət, orta 10 günü məğfirat, bağışlanma və axır 10 günü nədir? Əl-itqu minən-nar. Düzdür, hədisin mənbəyi var.
hadis rivayet olunub, hadis kimi gəlib, hadis kitablarında. Amma alə təhqiq, yəni araşdırmalar göstərir ki, muhakkik alimlər deyir ki, bu hadis zəifdir. Və bundan da səhih olan hədisə muhalifdir. Səhih olan hədislər nədir? Ramazanın 30 günün hamısı fihi nəfəxatur rəhmət. Hamısı elədir. Hamısının içində rəhmə və məğfirə və etqi minənnar. Üçü birləndir. Hər günündə və hər gecəsində. Və hətta bir rivayətə gəlir ki, lillahi fi kulli leylətihə. Bu ayın hər bir gecəsində Allah-u Teala'nın cəhənnəmdən azad etdiyi kəslər var. Yəni siyahı var. Allah Teala baxır ki, gün ərzində qulum Abdullah nətər özünü apardı oruçlu ikən. Həl kənə yaxsxab, necə hədisdə gəlib ki, kim bunu etməzsə, onu etməzsə, orucu düzgün sayılar. Edərsə ona yalnız aclıq və susuzluq qalar. Gəlmir hədislərdə. Qışqırmaz, bağırmaz, yumruq atmaz, döyməz. Kim ona əl uzatmaq istəyəndə, qali inni saim, deyər mən orucam, toxunma mənə. Toxunmazlığı təmin olunub bir başqa ilahi tərəfindən. Yəni bu hüdudları qorudu mu yəni, subhanallah, elə deyilmi? Və elə bir oruç tutmasın ki, bu oruç onun üçün yalnız aclıq və susuzluqdan başqa bir şey saxlamasın. Elə bir oruç tutsun ki, bu oruç ona fayda versin. Qardaşlar, orucun biz həqiqətən əksəriyyətimiz incimində mahiyyətini, onun fəzilətini dərk eləmirik. İnşallah, əgər onu haqqı ilə tutsaq, onun tam mahiyyətini dərk eləyəcək tərəzinin yanında duranda. Deyən nə üçün? İmam Əl-Buxarinin Cami-i Sahihdə çox gözəl bir hədisi vardır. Əbu Hureyre ravidir. Buyurur ki, Allah Nəbisi sallallahu aleyhi ve sellem buyurur ki, kullu amel ibn Adem'e lehu illas-siyam. Adem evlatlarının bütün əməlləri onun özü üçündür. Yalnız oruçlar. Allah Teala buyurur, hədis qudüsüdür. Kullu amel ibn Adem'e lehu illas-siyam. Adem evlatlarının bütün əməlləri olan özü üçündür. Yalnız oruçlar istisna. Fe innehu li. Allah buyurur Subhanahu ve Teala. Yalnız oruç o mənimdir. Ve ene eczi bih. Onun mükafatını özüm saxlamışam. Özüme saxlamışam. Özüm vereceğim. Mükafatı nədir? Kim deyə bilər? Mükafatı təyin olunmayıb. Təyin olunmayıb. Mükafatı bilinmir. Bəzi alimlər bu qənaətə gəldilər Allah haqqında xoş sən olaraq. Dedi, ola bilsin ki, bir qiyamət günü bir bəndə tərəzin yanına gəlsin. Göstərsinlər əməllərini, maşallah, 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 6 milyard həsənət, savab. Günahları 7 milyard yarım. O da girməlidir. Günah çoxdur. Neyniyək? Alimlər deyir ki, Allah Teala bəzi əməllər ki var, onun savabı təyin olmayıb, onları axıra saxlayacaq. Və deyəcək ki, qulumun nəyi var? Deyəcəklər ki, qulumun orucu var. Gətirin. Tərəziyə qoyun. O qədər ağırlaşdırsın ki, ta ki onu oddan qutarana kimi. Çünki savabı təyin olunmayıb. Yəni biz günləri az qalmışıq da, hə? Susuz qalmışıq, düzdür mü? Allah canımız qurmar. O susuz nə var ki, az qalmaq. Cəmaat şəhid olur Allah yolunda. Elə deyil, canını, ruhunu, bədəni, malını, hər şeyini verir. Nə olub ki, susuz qalmışsan, ondan da gözəl sularla təmin olmuşsan günəş batırından sonra. Az qalmışsan, ondan da gözəl tamamlara əlin ulaşıb, elə deyilmi? Amma əvəzinə görə mükafat nə qədər böyükdür. Əzəmətli bir mükafatdır. Həmçinin bu ay səbir ayıdır. Və orucun da isimlərindən əs-sabr. Və ayın da isimlərindən şəhrus-sabr. Allah Subhanahu taala həmçinin buyurur ki, "İnnəmə yuvaffas-sabirun ecrahum bighayri hisab." Şübhəsiz ki, səbr edənlərin mükafatı təyin olunmamışdır. "İnnəmə yuvaffas-sabirun ecrahum bighayri hisab." Səbr edənlərin mükafatları təyin olmamışdır. Yəni onlara mükafat sonsuz qədər veriləcəkdir. Qiyamət günü onlar başını qaldırıb qəsrlər görəcəklər. Deyəcəklər, bu hansı peyğəmbərlərin qəsrləridir? Bu kimin mükafatıdır? Cavabında bu səbr edənlərin mükafatıdır. Onların məqamını hətta peyğəmbərlər qibt eləyəcəklər. Bunlar dünyada ikən həyatı olmayan insanlardır ki, səbr edib, şükür edib və sabit qalıb ölüblər. Ona görə yəni burada bir təsəlli var. O bacı ki, misal üçün xərçin xəstəsidir, illərlə həm yoxsuldur, həm kasıbdır, həm ər onu boşub gedib, həm uşaqlarını qalıb, həm uşaqlar tökülüb belə qalıb, həyatı belə dözülməz. İnnəmə yuvaffas-sabirun ecrahum bighayri hisab. Şübhəsiz ki, səbr edənlərin mükafatı hesabsız veriləcəkdir. Həmçinin və cəzahum bimə sabaru cənnətən və harira. Onlara qapıdan girəndə, digər ayət-i kərimədə və selamun aleykum bimə sabartum fe ni'mə uqbəddar. Qapıdan girəndə mələklər onlara deyəcək ki, selamun aleykum.
Merhaba, hoş geldiniz. Selamun aleyküm. Allah'ın selamı üzerinize olsun. Bu ne güzel bir diyardır. Sabrettiğinize göre dahil olun. Fikirlerin sabre bağladı. Hemçinin ve cezahum bima sabaru cenneten ve harira. Onlara ipekten libaslar giydirilecek. Cennetin kapısına girende. Cezahum. Mükafatları onların bima sabaru. Sabrettiklerine göre. Ve bu ay sabır ayıdır. Susuzdan yanıram, eve gelmişəm, kim görecek ki evde bir bardak su var, ya sabır ayıdır. Bəs bu ay təqva ayıdır. Baxın kitab əhlinə, subhanallah. Oruç tuturlar ama oruçları batil. İnne dine indallahil İslam. Allah katında İslam'dan başka bir din işlemir. Kabul değil. Oruç tuturlar. Əziyə çekirler ama kabul olunmur. Görün subhanallah biz necə bir nimet içindəyik. Biz əzəmətli bir aydayıq. Bu ayın qədrini bilək. Və orucu bəziyin. Bol-bol Kur'an oxumaqla, təsbihat eləməklə, zikr eləməklə, qışqırmaqla yox, bağırmaqla yox, dava eləməklə yox, PlayStation oynamaqla yox, iqra oynamaqla yox, bütün gün telefonda və kompüter başında keçirməklə yox, şeytan aldadır. Əziz, gözəl körpə balalarımız, əziz balaca qardaşlarımız, 30 il bundan qabaq biz də sizin kimi kiçik uşaqlar idik. Amma biz sizdən xoşbəxt idik, inciməyin. Çünkü bizim zamanımızda ne bu el telefonları yok idi, ne onun içindeki ikralar yok idi, ne PlayStation yok idi, Azerbaycan gelip çıkmıştı. Biz Ramazan yaşıyorduk. 15 yaşında, 16-17 yaşında. Bizim yaşadığımız Ramazan'ı siz yaşayabilmirsiniz. Hakikaten siz fitne zamanındasınız. Hakikaten siz fitne zamanındasınız. Yani sizin Ramazanınızı şeytan çok uğruyor meharetle. Saatlerle vaktiniz geçir harda. Yani ikralarda geçir. Məhdudiyet koyun. Demirik ki qadağandır. Haram da eləmirik. Sadece onlara Ramazan orucunu koru. Ramazan orucunu koru. Eyb yok. Orucu bitirenden sonra böyle canının gururunu öldürmekten ötürü 30 dakika oynayabilirsin. Ta səhərdən akşama kimi Kur'an-ı Kerim qalıb orada ve hemçinin hadislerde gelip ki kıyamet günü Kur'an gelecektir. Nece gelecektir? Necür gelecektir? Kıyamet günü göreceksin ve danışacaktır. Allah Teala ona nitk kabiliyeti verecektir. Kur'an kıyamet günü şikayet edecektir. Ve hemçinin oruç gelecektir. Nece gelecektir? İnsan suretinde, məhluk suretinde bilmirik. Danışacaktır. Allah-u Teala ona nitk kabiliyeti verecek. Bunlar lehimize ya da aleyhimize şahit kimi gelecektir. Rivayetlerde oruç diyecek ki ey Rabbim ben bu kulu şehvetinden men ettim senin için. Mena'tuhu min şehvetihi fike. Yani halala da yakınlaşmadı. Harama da yakınlaşmadı. Ve şeffi'ni fih. Eleyse benim şefaatimi kabul eyle ya Rab. Ben gelmişim onu cennete varmağa. Senin orucun senin dostluğundu. Ya düşmenin de kıyamet günü. Bunu bil. Geleceğiz sana şefaat elemeye. Kur'an-ı Kerim gelecek. Hemen hadislerde değil ki mena'tuhu min nevmi ve rahati. Ey Rabbim onun rahatından ve yuhusundan men ettim. Yani kalkırdı, teravih kılırdı, kalkırdı, teheccüd kılırdı. Ve Kabe'ye gidenler bunu yaşayıp bütün gecen orada kalkırsan namaza. Geceler yatmasan. Kur'an gelecek diyecek ki ey Rabbim gelmişim onu cehennemden kurtarmak için senden almağa şefaat eleme. Fe şeffi'ni fih. Bu şeyleri biz kazanmalıyız. Hemşini şehr Ramazan. Ramazan ayda. Ya bizim lehimize şahit olacak ya bizim aleyhimize şahit olacak. Allah subhanahu teala bizi məhrumlardan ve bədbəxtlərdən eləməsin. Xatiməmizi gözəl eləsin və bizi bağışlayan qullarına eləsin. Həmin o rivayətə qayıdıram mövzudan çıxmamışdan qabaq. Səhih rivayət nədir? وَلِلَّهِ فِي كُلِّ لِيلَتِهَا عُتَقَى. Allah Teala'nın Ramazan'ın her gecesinde cehennemden azat ettiği kullar var. Her gecesinde. Deməli Ramazan'ın her günü, her gecesi rahmetli, mağfiretli ve her gecesi nedir? Cehennemden azat ettiği kulların siyahisi var. Çalış o siyahının içerisine bu Ramazan düş. Olabilsin ki gelen Ramazan'a çatmayasın. Bu Ramazan düş olabilsin ki yazın billah gelen Ramazan sana çatmasın. Nece o belki insanın misal kimi. Ramazan geldi ama insan dinde değildi yazın billah. Ve özünü inden, ondan azad ile Allah'ın lütfünden yalvararak isteyerek de ki o bir defelik azad olmaktı. İndi azad oldun bir de ahire kimi artık mesele halloldu ama bilmirsən yani havak oldu. Çalışın yani bir birri ve silati yani yaxşılıq eləməklə qohum qonşuya, əqrabaya
və salih işləri çoxaltmaqla bunu əldə edin. Hədə və sallallahu və səllim və bərik alə nəbiyyə Muhammed və alə alihi və sahbi ecmaîn.